Sabah seyir. Kardeş de. Şu pazarlı. Heveskarlar. Ağzı salam İran. Günümüz uğurlu, ruzlu, bereketli olsun. Allah talan malına mülküne bereket versin. Gir her an öz kapısındaki heyvan özünü şirinde. Kiminse hoşuna gelmeyebilir. Seher seyrettim bir video çekim. Kardeşler için barakelesinler. Ne maksadını çekirim şu videonu. Kardeşler. Kuşbaz ayetinde de söz nasıl manasında kuşbazlara ait bir sözüm. Yani solpa molpiye yok. Kuşları demek olar ki öz kanalımda. Yaxın kardeşlerin kuşlarının hem öz kuşlarımı, ekseriyyat öz kuşlarımı paylaşıram. Yani telefonun yaklaşında olmasa da 5 gündür sonra 10 gündür sonra gelip YouTube'da bakarım öz kuşlarımı, köyünün kuşlarımı. Niye çekirim bu videonu sabah sabah? Səhər tezdən bir saat olmuşum kuşlara belirtelim, ışığı yandırıp hava indi ışığı başır. Demek, yani bir ayda Azerbaycan'dayım. Bir ayda tuttuğum kuşlar var kuşlarım. Yayda tuttuğum kuşlarım, yasa çıxanlar vermişim, yasa çıxmayanlar var. Bundan sonra inanmıyorum yasa çıxar. Böyle çıxsa nişanın içi qurbandır. Sözümün canı nedir? Yani kuşlar tuturam. Tuttuğum kuşların gəlib nişanın deyən oğlan götürüb öz kuşunu aparacaq. Yani ondan bundan eşidib nişanın gəlməni deməsin. Mən ondan hər bir nişanı soruşacağım. Bundan qabaq eləmirdim. Göstərdim bu kuş mənim deyim tutafar. Bundan sonra belə çarəm olsa onun bədənindəki tükü də soruşaram ondan. Çünki mındarlıq, yalancılıq baş alıb gedir. Gəl quşu nişanın deyil. Ayağı nişanın deyil, quyruğu nişanın deyil, həm başqa nişanlar var, həm gözünün xalın deyil, bədənin rəngin deyil, götür apar quşu göstərəm, mənim quşum lazım deyil. Demirəm pis quşdur, belki de yaxşı quşdur, gözəl quşdur. Yəni quşbaz oldu, mənim zərgiyi quşum quşu düşə bilər. Amma bir iki adamı, o da mənim, öz kəndimə aiddir. Siyazan rayonu Yenikən kəndi. Yəni burada qalan bir iki quşbaş çıxmaq şərtidir. Onun quşu da olsa, mən quşu verməyəcəm. Onun da öz səbəbləri var. Qalan kuşlardır ki, böyle nişanın deyib gəlib apara bilərlər. Problem deyil. Əsl nişanın için, yani sözün əsl mənasında. Çünki bir müddət bundan qabaq bir kuşbaz gəlib, at çekmeyeceğim. Belki de görəcək, başa düşəcək nədir. Quş kaçırmışam. Kuşların hamısını bıraxdım, bayra. Otduq çay içdik, söhbət elədik. Nəsə, ora, bura, bir yalanılmasın, bir 40 dəqiqə, bir saat. Ay vahid, nə tutmuşsan? Bir bir tutduqlarımı saydım olsun, göstereyim. Ay bu ağ mənimdir. Quş gözün qabağında, da quşun da elə bir güc nişanı yoxdur. Dümağ quşu idi. Burada da həmin quş elə. Dedim, yox ata, sənin baş ödünlərim. Bir saat tutmuşsan burada, balet edirsən. Dedim, bax, quşun buradası götür apar. Mən sənə göstereyim sonra. Yani deməyim, heç bir şey dəyişməyəcəkdir. İki kardeşim de olsan, iki gözüm de olsan, ben sana kuş vermeyeceğim. Yani bela olmasın. Gel nişanın diye kuşu götür apar kardeş. Kuşlardaki durup tek tek göstermiyorum, ağzını tutmuşum. Yani video kuşbaz, videoda görür. Çünkü kanalımda paylaşırım, ayda bir defa, iki defa video, olur üç defa, beş defa videolar paylaşırım. Yani kuşu gördüğün kardeş, gel gidelim ki filan kuşu görmüşüm, senin videoda kardeş paylaşmışsam. Oradan hem ağ var, kara quyruğu var, mənimdir. Nişanı deyik, tutuyor kuşu apar. Bu da mənim İranlarım. Yuvada da var, bal üstünün yumurtasında. Kardeşler, bak bu erkek şirazlardan biri satılır. Veyahut da ki mayayla dəyişilir. Yani sözün açığı alınıb, iki de erkeğe çıxıb. Olan birin mayını dəyişirəm. Bir cütdür, iki dənə də erkəkdir. Bu da olan balları, bu da çıxan baladır. Yəni dəyişirəm, və yaxud da ki satıram. Nömrə qoyuram kanalda. Həmişə var, obus videolarda da var. İsteyən əlaqə saxlaya bilər. Belə də ki quşlarımızın içində satdığı quşlar var. Yəni yayda tutulma var, hindi tutulanlardan var, öz bala quşlarından var. Yəni satıram.
Səhər-səhər TikTokda bir video çəkib, baş ağrı olacaq. Səhər-səhər qızışmışam. Aqsaqqal orada video paylaşır. Allah ömür versin böyüyümüzdə. Allah canı sağ eləsin. Allah malını, ruhunu bərəkət versin. Pakistan quşları. Çəkiliş edir, belə mərhaba çəkiliş edir. Pakistan quş saxlamanın məqsədim odur ki, bizim quşlardan çox uçur Bakı quşlarından. Ona görə artıram bunları. Yəni, o, hər bir insanın fikrinin hörmətinə yanaşıram. Yadaş, bu, yerli quşlarımızdır. Hamısı 12-13 quyruq, 14 quyruq quşlardır, köhnü quşlardır. İçində 3 dənə, 4 dənə eyni quyruq var, o da yaxın qardaşın verdiyi quşlardır. İkisin sözünə çıxı apar tulla, başqadan verib. 2 dənə də bax. Soğan əbrəş, soğan deyirlər, boz əbrəş deyirlər, bu iki dənə əbrəşlərdir. Bir də o yanda boz əbrəş, uçan yox, baba yan-bayan. İkisinin də uçuşu var, gəlib qonağım olub, çay içən oğlansın da ki, bıraxıb uçurda bilərəm. Yəni o Pakistanı saxlamışıq, İranda saxlayıram, bax hal-hazırda. Demirəm, İran pis quşdur, yaşayan quşlar var, 6 saat, 7 saat uçuş İranda var. Nə bizim quşlar kimi 10 yıllar uçuşda var. Yəni seçilir uçuşlar bilə, göydə seçilir. Yəni, mənim fikrimcə, mən 20 ildən çox ki quş saxlayıram. Bizim 12-13 quyruq quşlarımızın yerin hələ ki quş görməyib. Rusiya şəhərində işləyirəm, qalıram. Orada bilə bizim quşlarımızı saxlayırlar. Hamısı bizim quşlardan danışır. Pakistan quşu da olub qapımda, bəlkə mənim əlmə yaxşı gəlib düşməyib. İran quşları ki, hal-hazırda varım da. Ağdoşlar məndə 6 saat, 7 saat göstərib. Daha demirəm 13 saat. Bəlkə kimisə uçur 13 saat. Yerlərdən də hal-hazırda qapımda 13 neydi nəhlə şeytanı. 6 saat 20 dəqiqə uçub. Yəni tezə quşlardan. Çünki burada olmuram, Rusiyada olub. Çox quş düşürdən bilirəm. 6 saat 20 dəqiqə. Belə. Biraz ürəyim dolmuş sərsə. Kimin sözü var? Quş barədə nəmi, mənə sualı var, nömrəm var orada, kommentar alanı 99% cavab verirəm. Güclü kommentariya dolmur, olsun, baxır, görürəm, baxış sayı var, amma heç kim fikir bildirmir. Yəni, fikir bildirin, ən azından salam yazın, Allah bərəkət versin, maşallah, nəmi, bizdən heç itirmirik orada, 2 saniyə vaxtımız gedir. Bir-birimizin zəhmətinə qiymət verəyim, dostum. Öpürəm, özünüzdən müğayət olun.